Ağlım təzə-təzə kəsirdi hələ. Sən vara dövlətə satan da məni. Məhəbbət yandırıb kül eləmişdi. 18 yaşıma çatan da məni. Saçımda dolanan dən idin onda. Gözümdə dumandın, sən idin onda. Özümdən xəbərsiz sən idin onda. Axtaran da məni, atan da məni. Yollarım od olub, ayağım yalan. Əlində qalmışam dərdin, məlalan. Əridib şam kimi şirin xəyalın, soyuq zindanlarda yatan da məni. Onun məhəbbəti dilində idi. Həqiqət gözümün selində idi. Əlim o alçağın əlində idi. Həsrətin odlara satan da məni. Birimiz ağlarıq, birimiz də şər. Dağdan ağır dərddir, sicayət çəkən. Həmişə yadıma sən düşəcəksən. Hər ürək ağrısı tutan da məni.